Döyüşlərdə tətbiq edilməsi üçün Ermənistandan hərəkət edən S-300 Zenit raket kompleksi işğal olunmuş ərazilərimizə daxil olduğu anda məhv ediləcək. Bunu Azərbaycan Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəisi Polkovnik Vagif Dərgahlı bildirib. O qeyd edib ki, əldə etdiyimiz kəşfiyyat məlumatına əsasən Yerevanın hava məkanını müdafiə edən S-300 Zenit raket kompleksləri döyüş növbəçiliyindən çıxarılaraq işğal olunmuş ərazilərimiz istiqamətində hərəkət edir. Bildiririk ki, onları da ordumuz tərəfindən Dağlıq Qarabağda Ermənistan ordusunun məhv edilən digər döyüş texnikalarının aqibəti gözləyir. Son döyüşlər bir daha göstərir ki, Ermənistan ordusunun məğlub edilməzliyi barədə yaradılan mif əsassızdır.